indi hal-hazırda 2014-cü ildə ondan da böyük bir layihəyə addım atmışıq. Demək olar ki, 600 kilometr məsafəni əhatə edən Bakı bölgəsi istiqamətində ikinci bir layihə başlanılıb və bu gün də həmin iş keyfiyyətlə davam etdirilir. Deməli, bu layihədə demək olar ki, dəmir yolunun bütün sahəsini, bütün qurğularını, keçidləri və keçiddə olan bütün döşəmələri, sonra deməli, bütün süni qurğulardır, körpülərdir, yəni bu layihənin nəzdindədir və bu layihə daxildir. Demək olar ki, bu layihə ən böyük ikinci bir layihədir. Yəni, mən ümid varam ki, bu layihə də inşallah 2017-ci ildə uğurla başa çatdırılacaqdır. İndi şu anda Bakı, Alet, Kürdəmir, Yevlax, Gəncə, Qazax dövlət sərhəd yolu üzərində bulunmaqdayız. Şu anda 87 kilometrelik yol tikintisi Kürdəmir'den başlayıp Yevlax Köprüsü'nde başa çatacaktır.